Salamlayıram hamınızı, əziz gənclər. Çox şadam ki, biz yenə Cəlilabadda tədbirlə əlaqədar buradayıq. Əslində, burada bizim çox tədbirlərimiz olub yeri gəlmişkən. İndi bilmirəm, içərinizdə bizim hansı təlimimizdə iştirak edən var, müəllim bizim tədbirlərimizdə iştirak edir. Amma əgər yenisinizsə, lap yaxşı, biz müxtəlif mövzularla həmişə bu universiteti yada salırıq. Bizim üçün doğma məkandır. Ona görə də qərara gəldik ki, birinci tədbirimizi hətta Cəlilabaddan başlayaq. Adım Afiq Məlikovdur. İxtisas ekoloqam, doktorantura təhsilim var. Bizim layihəmiz adlanır İnsan ağlıyına qarşı mübarizə maariflənmədən başlayır. Niyə məhz adı bu cür seçmişik? Qısa bir arayış vermək istəyirəm sizə icazənizlə. Biz İnsan ağlıyına qarşı mübarizə baş idarəsi var, Daxili İşlər Nazirliyi yanında. Biz 10 il bundan qabaq onların bir statistikasını incələdik. Qurbanlar hardasa səhvləmirsə 49 nəfər qurban vardı, onun bir nəfəri ali təhsilli idi. Yerdə qalan hamısı orta təhsilli idi. Yəni bu artıq o əsası bizə verir ki, o cür düşünə bilərik ki, deməli qurbanların 99%-i təhsilsiz insanlardır, yəni maarifsiz insanlardır. Ona görə də biz fikirləşirik ki, həqiqətən də bu problemə qarşı mübarizə məhz maariflənmədən başlayır. Amma bir nəfər ali təhsillinin də ora düşməsi onu göstərir ki, deməli biz də sığortalamamışıq. Deməli bizlərdən də kimsə ora düşə bilir. Layihəmiz maliyyələşdirilir Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi. Bu layihənin maliyyələşdirilməsi üçün bizə 8000 manat pul ayrılıb. Təkcə Cəlilabadda yox, biz elə bir Cəlilabadda gördüyünüz kimi Masallı, Astara, Lənkəran. Ən birinci biz bayaq qeyd edədiyim kimi Cəlilabadda başladıq bu təlimlərə, ondan sonra digər rayonlarda bu təlimləri keçəcək. Hədəf qrupumuz əsasən gənclərdir, çünki insan ağlıyının qurbanları məhz gənc nəsildir, xüsusilə də 18-35 yaş arası insanlar. İndi o barədə bizim qonaqlarımız danışacaq, onları da sizə təqdim edəcəyəm. Layihəni icra edən təşkilat isə Maarifpərvərlik Azərbaycan Gənclərinin İctimai Yardım Assosiasiyasıdır. Mən həmin təşkilatın həm təşkilatçısı və idarə heyətinin sədriyəm. Özümüz gənc olanda, tələbə olanda o təşkilatı yaratmışıq və günü bugünə qədər də həmin təşkilatın layihələrini icra eləməkdə davam edirik. Bugünə qədər də 40 layihəmiz olub. Bugün artıq 39-cu layihəmizdir. Bunu biz icra edirik. Həm layihə adına, həm öz adına salamlayıram və Afiq Məliyev, Astara rayon mərkəzi xəstəxanasının psixoloqu və nömrə 1 psixoloji dəstək mərkəzinin Lənkəran filialının əməkdaşıdır. Bugünkü təlimin məqsədi çox genişdir, həddindən artıq genişdir. Çünki insan alveri, insan qaçanmazlığı elə bir mövzudur ki, bu əsrlər boyu davam edir və bugünümüzə qədər gəlib çatır. Tarixdən nəzər salsa, görərik ki, hətta insan istismarı inkişaf etməmiş ölkələrdə zaman-zaman davam etmişdir. Yəqin ki, içinizdə tarix oxuyan tələbələr də var, bu barədə məlumatları olanlar var. Və Afiq müəllimin qeyd elədiyi kimi, biz istəyirdik ki, bizim seminarımız, bugünkü belə deyək, təlimimiz interaktiv şəkildə keçsin, diskusiya şəklində keçsin, sadəcə bu münazirə formatlı olmasın. İndi mən sizə bir sual ünvanlayıram. Hər kəs fikrini açıq şəkildə yerindən deyə bilər. Və universitet tələbələri bildiyimiz qədərilə ictimai işlərdə aktivdirlər. Yəni sizin burada iştirak eləməyiniz, həmçinin diskusiyalarda iştirak eləməyiniz, öz fikirlərinizi bildirməyiniz sizdə öz fikrini sərbəst şəkildə bildirmə bacarığını formalaşdırır. Nədir insan olmalı? Bu barədə kim deyə bilər, kimin fikri var? Hansı hallarda baş verir, necə baş verir, nəyə görə baş verir? Sizin fikrinizi bilmək istəyərdik. Buyurun. Deməli, insan ağları əsəsən nələrdə tutduğumuz insanları oturan yerdə danışabilirsiniz, amma oturan yerdə danışın. Mən əsasını gördüyüm onlara qarşılıq ki, orqan adres zamanı insanları satırlar, insanları satırlar və pul qarşılığında satırlar orqanlar. Çox gözəl. Adınız necə oldu? Məhəmməd. Çox gözəl. Sonra kimin daha fikri var? Buyurun, fikrinizi bildirin. Mən də Məhəmmədin razıyam ki, insan ağları deyəndə insanların qaçırılması, onların satılması və Sərtəbilməsi, şöküdə.
Güc tətbiq etmək hədəsi ilə və güc tətbiq etməklə və yaxud məcbur etmə, oğurlama, dərəduzluq, aldatma, hakimiyyətdən və ictimai-siyasi vəziyyətin zəifliyindən sui-istifadə etmək və yaxud da digər şəxsən nəzarət və şəxsən razılığını almaq üçün ödəniş və mənfəət vermək və almaq vasitəsilə insanların istismar, izvari əmək, köləlik məqsədi ilə cəlb edilməsi, daşınması, təhvil verilməsi, gizlədilməsi və alınıb satılmasıdır. Yəni, buna deyirlər, baxımızdan dedik, insan qaçalmaqçılıqdır. İndi biz sizə insan qaçalmaqçılığı ilə insan alveri arasında fərqi digər slaytda izah edəcəyik. Amma əvvəldə orada bir şey qeyd edir, əsas olaraq. Deyir ki, güc tətbiq etmək hədəsi ilə və güc tətbiq etməklə və yaxud məcbur etmə, oğurlama dərəduzluq. Məsələn, bir insanı qorxudub yoldan çıxarmaq. Hədə göstərmə, hədə qorxu ilə cəlb eləmək. Əsasən burada bir dənə nüansı qeyd etmək istəyirdim uşaqlar. Şantaj vasitəsilə. Şantaj eləməklə də insan. Məsələn, insanın kiçicik bir səhvi olur. Qorxur ki, bu səhvi yevələr, biabırsılığı baş verər. Yəqin ki, sizin də bu nüanslardan xəbəriniz var. Məktəblərdə, universitetlərdə bu şantaj halları artıq başladı. Açıqlayacaq. Gənclər qanuncusu, yəni savadlı insanlardır, təhsilli insanlardır. Kimsə kiməsə uyğunsuz şəkil göndərir, fotolarını göndərir, videolarını göndərir, Instagram üzərindən, kimsə kimisə kodun ələ keçirir müəyyən proqramlar vasitəsindən və başlanılır nə olmağa? Şantaj edilmək. Hatta ən çox harada istifadə olunur insanlardan? Hansı dönəmdə istifadə olunur? Misirdə olmuyor mu? Yox, Yunanistan. Baxın, söhbət nədən gedir? İstismardan gedir. Əsirlər harada istismar olunub ən çox tibbi tədqiqatlar üçün? Tibbi məsələn. Bana bir dənə yadınıza salın. 20-ci əsrin söhbətidir. Faşist Almaniyasında, Hitlerin xüsusi laboratoriyalarında Yahudilər, Slavyanlar, uşaqlar, bu bir təhsil naziri hər il müəllimlərə məktub yazırdı, bilirsiniz də, oxumamışsınız onu. Almaniyada, faşist Almaniyası dönəmindən sonra. Deyirdi ki, mən çoxlu alimlər gördüm ki, insanlar üzərində onları kəsib, tədqiqat aparırlar. Təhsildən öncə insan olmaq lazımdır. Baxın, insan alır. Rahat şəkildə. İnsanlar əsirdir, kimsəsizdir, kəsdirlər. Adətən bizdə həbsxanada ölənlər üzərində aparılır, ölür insana, sonra onu yararlar ki, tədqiqat aparsınlar. Amma diri insanlar, iynə vurdular, öldürdülər, kəsdilər, qaraciyəri haradadır, böyrəyiniz işdir, bunu hara köçürək, nə tər eləyək? Tibbi tədqiqatlar üçün insanların istismarı və ya müasir zamanımızda da var. Hansı alim tədqiqat aparır, buna canlı insan lazımdır. Bu insan alveri ilə məşğul olanları xod tapır, pul köçürür ora. Afrikadan, nə bilim, Hindistandan, Pakistandan, Bangladeşdən, İndoneziyadan. Maraqsız danışmıram ki, dostlar. Gətirirlər, kəsilirlər, doğradılar. Olmadı istismar. Bədənin istismarı oldu da. Bizdə insan alveri deyəndə təkcə cinsi istismar nəzər. Yox. Bəlkə də cinsi istismar göstərilən tərəfdir. Arxasında duran çoxlu şeylər var. Devir özü həyata gətirməyib uşağı, amma o uşağı evlat edilmir. Yəni rəsmi yollarla evlat edilmir, amma özü imiş kimi göstərir. Belə deyək də. Nə dəri? Sonraqa tanrılıq belədir. Süni mayallanma vasitəsi ilə qadından və kişidən götürülən nümunələr birinci harada? Laboratoriyada yetişdirilir də. Bir neçə ay olur, neçə müddət olur. Ana deyir ki, mən uşağı dünyaya gətirmək istəmirəm də, mən o hamiləliyin əziyyətini çəkmək istəmirəm. Ay, daşıyıcı ana. Kim dünyaya gətirir? Heç kim də onu boynuna götürmək istəmir. İnsan alveri ilə məşğul olanlar neyini? Bir dənə qadın hansı ölkədən gətirirlər, salırlar bir dənə otağa. İnsan alveri faktı var, yoxdur. Pulla alındı, kimsə pulunu aldı, getdi. Salırlar oraya otağa, qalacaqsan burada. Uzatdılar, həkim gəldi, köçürdü, pulunu aldı, getdi. 9 aydan sonra uşaq dünyaya gəldi və nə oldu? Məsələ bitdi.
Elə ölkələr var ki, orada surrogat analıq könüllü şəkildə. Məsələn, pul verir, pul elan deyir. Kim mənim uşağımı daşımaq istəyir qadında? 10 min, 20 min, 50 min, 100 min deyildir. O başqa könüllü şəkildə. Qol çəkdi, götürdü bu oyundan. Bir də var ki, o qolu heç kim çəkmədi. İnsan alverçisi onu apardı, satdı, pulun götürdü, getdi, sonra onu qoydu, başını. Alverinin ümumi formaları, insan alveri məqsədlə digər istismara cəlb edilməli. Bayaq dedim, məcburi surrogat analıq, hamiləlik və uşaqların doğuşu, insan orqanlarının transplantasiya, istismar məqsədlə qanunsuz övladlığı götürmək. Maraqlı bir dənə mövzudur. 2 forması var. Pul verib uşağı oğurlatdırıb götürmək övladlığı. Körpəni oğurlayırlar, aparırlar. Elə deyilmi? Sonra bəzən böyük uşaqlar var. Deyir, kaş biz o vaxt xəstəxanada səhv düşürdük, varlı bir dənə ailəyə düşürdük. Olurmu belə hallar? İndi bir də uşaq da görürsən, kasıb ailədə böyüyüb, zarafata deyirlər, oğlanlar. Nə olardı, o vaxt varlı ailəməni oğurlayıb aparırdı ki, verəyəlim. Olur da belə sözlər. Bir də var ki, yalandan övladlığa götürürlər, sonra neynirlər? İstismar edirlər. Halverinin baş verən səbəbləri. Yəni, bir hadisə varsa, niyə baş verir? Bunun məqsədi var, bunun səbəbi var. Elə belə həyata keçir. Yoxsulluq və işsizlik. Əsasən insanlar kasıbçılıq və işsizlikdən qurtulma məqsədi ilə ölkəni tərk edir və çox vaxt bütün şərtləri qəbul edərək ölkəni tərk etməyə razı olur. Bir mən razıyam, yoxsulam, işsizəm, yeməyə çörək tapmıram, nə bilim, hansı ölkədə mənə gündəlik yemək verəcəklər, geyim verəcəklərsə, gedirəm. Kimsə də apardı, satdı, öz razılığı. Dövlətlərin coğrafi ərazi yaxınlığı və iqtisadi inkişaf cəhətdən bu ölkə arasında böyük fərqlər. Qonşu dövlətlərdəki yüksək yaşayış səviyyəsi insanları risk etməyə və hansı yollar olsun həmən ölkəyə getməyə söhbət edir. Deyək ki, Meksika ilə Amerika, nə bilim, Argentina ilə Meksika, birinin iqtisadi inkişafı yüksəkdir, birində aşağıdır, başa düşdür. Nə bilim, Hindistanla Çin məsələn. Və yaxud, bugün biz Küveytə geçsək, ərəb ölkəsidir. Orada olan bir dənə polisi əskər yeri tapmalı. Ya Hindistandan gəliblər, ya da Pakistandan gəliblər, qulluq edirlər. Xarici ölkədə tez bir zamanda gözəl yaşayış imkanları yaratmaq inamı. Avropa edir, Amerikaya, Green Card'da gedək, Almanya'ya gedək. Oradan işlərdə gelirsən, bal verirlər adamı yazma. Masalan var. Əslində belə deyil, hər bir işləməlisən, qulluq. Aldığını ölkədən çıxartmaq. İnsanlar bu mitlərə tez inanır və aldanırlar. Tövsiyələrdir. Tələsməyin, yüz ölçü bir biçin. Əgər bu cür təklif firmadan gəlibsə, onun xaricdə işə düzəltmək üçün xüsusi icazəsini, lisenziyasını tələb edin ki, bu işə düzəltmə şirkəti kimdir, nəçidir. Və yaxud, baxın, burada maraqlı bir şey var. Belə hüquqlara malik olan firmaların siyasi Azərbaycan Respublikası Ədliyyə Nazirliyində və Daxili İşlər Nazirliyi Miqrasiya xidmətində vardır. Onların lisenziyası olmalıdır. Firma iş təklif edir xarici ölkədə. Birinci lisenziyanı göstərsin sənə, hesablı, Ədliyyə Nazirliyinin qolu, Daxili İşlər Nazirliyinin hesablı qolu ki, mənim həqiqətində lizenziyam var. Onlardan kənarda lizenziyasız olan firmalar hamısı qeyri-qanunidir. İş vizası, əmək müqaviləsi. Onlardan geri iş vizası tələb edəyəsən, fərzi. Əmək müqaviləsi, göstərmə, qol çəkim, sonra gedir. Onunla önce insana nə olar? Batmaq olmaz. Mən o saxta lisenziya düzəldirlər. Saxta lisenziya necə düzəldirlər? Baxın ki, bilinir ki, saxta lisenziya. Onların hamısının qaladanması olur. Sosial qurumlar insan alveri necə təsir göstərir? Çox maraqlı sualdır. Bundan qabaqdakı slaydda orada vardı, qadın hüquqları. Siz gender bərabərliyi dedikdə nəyə nəzərdə tutursunuz? Məsələn? Qadınların cəmiyyətdə istismar olması, yəni onların təhsilinə qarşı çıxılır çox zaman, onların işləməsinə qarşı çıxılır. Sonra? Yəni, dar baxış bucağı da qadınlar haqqında. Qadınlar haqqında dar. Sizin rayonda belə bir şey var mı? Burada çox rast gəlir. Kim feministdir? Məncə bu daha çox feminist ideyaları, sadəcə qadın geninə aid olan ideyaları deyil. Amma gender bərabərliyi deyəndə biz sadəcə qadına, kişiyə də görəlir. Çox gözəl. Tamam da çox gözəl. Mən müşahidələr məsələsində... Siz də çox gözəl dediniz. Haranın tələbəsiniz? Buralı. Hansı ixtisas? Bir ədəbiyyatla. Bir ədəbiyyat. Bəli.
qanun qarşısında qadın və kişinin hüquqi bərabərliyi var. Biz bu barədə də bizim təlimlərimiz olub, siyasi dinləmək, belə layihələrimiz olub. Gender bərabərsizliyi, gender haqq münasibətləri. Bəli, qadının hüquqları tanınmayanda, yəni bu hüquqlar dediyində biraz geniş məfhumlar var burada. Başa düşdünüz? Bir də var ki, qadın desin ki, hər şey mənlikdir, heç kim mənə qarışmasın, bu da olmaz. Düzdür? Ne yaptı mənim qadın öz hüquqlarını tanımıyorsan, sən bugün günümüzdə çox məsələdə evlənmək məsələsində qızlar qaçırdılar. Elə ailələr var ki, orada həqiqətən də dava qırğındır, qız uşağı aşağılanır və belə ailələrdə də qız neyini tez qaçmaq istəyir, birini tapın qaçın. Və qaçır gedir olur, insan alverinin qurbanı. Çoxdur belə hallar. Və xarici ölkələrdə ailə qurmaq təklif olunur. Olmaz. Bayağı biraz bu barədə xatırlatmaq lazım, düzdür. Ailə qurmaq. Gəlmə rastlaşdım bəzən. Xarici ölkədə bizim xanımımız İtalyan İtalyanla ailə qurur. Orada yazırlar, mən ailəmlə çox xoşbəxtəm. O tərəfdə yazır ki, xoşbəxtliyin hardadırsa, orada ailə qurmalısan. Bəziləri ki, bizim kişilər çox kobuddur. Bəziləri bizimkilərdənsə xaricilər yaxşıdır. Onların bir profilini incələyin, hansı yuvanın quşu olduğunu görərsiniz. Nəsə, ora çox girməyim. Ümumiyyətlə, ailə nə deməkdir? Qarşılıqlı münasibət deməkdir. O böyüyüb tamam ayrı mühitdə. Onun geni fərqlidir. Başa düşdünüzmü? Ondan ailə qurmaq biraz bilməyəm. Deyirik, hamımız insanıq. Amma bizim tərbiyə metodlarımız fərqlidir. Və yaxud, kim ki, məsələn, təklif edir, elələri var, məsələn, görürsən, 40 yaşı var, ailə qura bilməyib, 30 yaşı var, ailə qurmaq, xoşbəxtliyi axtarır və kimin toruna düşür? İnsan adreslərinin toruna. Ora gedir, görür ki, ora ailə deyilmiş, orada onun çoxlu ailəsi varmış. Nəsə? Alınan təkliflərə dair əsas tövsiyələr. Burada maraqlı tövsiyələr hazırlanır. Doğmalarınıza və yaxın dostlarınıza sizin xaricə getməyiniz haqqında müfəssəl məlumatı, oradakı ünvanı əlaqə. Belə deyək də, qabaqcadan hara gedəcəksiniz, hansı nömrələrin əlaqə saxlanılacaq, nələr olacaq, artıq burada məlumat verib getmək lazımdır ki, bilsinlər ki, bizim ünvanımız hardadır, necədir, sabah bizlə neynəsinlər, əlaqə saxlaya bilsinlər. Bax, görürsən, pasportunuzun birinci səhifəsini, viza səhifəsini ki, sabah biz orada itibat olsa, biz orada tapa bilsinlər. Çünki yadınızda bir şey saxlayın, Ziya müəllim ola bilər bu barədə məlumat versin. Konsulluq var ki, var şəhərlərdə, ölkələrdə. Onlar bəli, onlar başlayırlar axtarış eləməyə. Hətta 2008-ci, 2009-cu ildə Azərbaycanın Dubaydakı konsulu idi, səfiri məlumat verdi ki, biz neçə yüzə yaxın Azərbaycanlı qadını yenidən Azərbaycana ekstradasiya etmişik. Özünüz də gedib qayıtmaq üçün yol xərcinə yetəcək qədər pul götürün. Bu tövsiyələrdir ya. Yəni ki, birdən görsəz ki, vəziyyət xarabdır, təzdən gedib qayıda biləsiniz. Risk qrupudur. Kim nəyə başa düşmədi? Onlar özləri məruz qalır, yoxsa kimlərsə? Yox, özləri məruz qalır. Və yaxud da onlar cəlb edib iş adıyla aparılır. 5000 manat fikrilə getmişsiniz, 500 manat orada qazanır. Xarici ölkə pasport yox. Başa düşdünüz? Qurbanların ehtiyacları. Yəni, hüquqi yardım almaq, psixoloji yardım almaq, tibbi yardım almaq, təhlükəsiz sığınacaq və nə? Maddi yardım. Qaranlıq qalan nüans varmı? Ən çox da maddi yardım demək var. Digər ehtiyaclar nədir? Sığınacaqdan sonra təhlükəsiz mühit, cinsi yolla keçən xəstəliklər və yaxud ağır əməkdən yaranan müəyyən xəstəliklər. Sonra, ürək damar sistemi üzrə fəsadlar, erkən hamiləlik, dəri zöhrəlik, psixoloji fəsadlar, depressiya, bilirsiniz. Depressiya nədir? Bir dənə psixolog var, onun tərcümini verin. Psixologiyada oxuyanlar, depressiya nədir? Depressiya nə deməkdir? Uğursuzluq zamanı alınan depressiv fikirlərlə yanaşı. Depressiya nədir? Psixologiyada oxuyanlar nədir depressiya? Buyurun. Şəxsiyyət halda emosional haldır.
Nədir bu depressiya? İnsanların Əhval düşkünlüyü, əhvalın çökməsi, yəni ən rahatı. Major depressiya, ağır depressiya var. Mahnı da vardı, Türk xanımı depresyon. Suiqəst hissi, intihar təsli, tərz xəstəliklərində. Yorğunluq və yuxusuzluq. Sən ziyanı yoxdur. Kim olsa belə deyiləm, qarşılar öz aramızda dayandılar. Əsas vacib məqamları sindikatı çatdıram. Mən də belə deyiləm, sizləri salamlayıram. Mən mövzu, bu dəyərli, əhəmiyyətli mövzunun qanunvericiliyi hissəsinə bağlı. Həm milli, həm də beynəlxalq qanunvericiliyin müddəaları ilə bağlı sizlərin diqqətinizi ən vacib məlumatları çatdırmaq istəyirəm. Və onu da diqqəti çatdırmaq istəyirəm ki, bir qədər əvvəl dediyim kimi, yəni həm milli, həm də beynəlxalq səviyyədə bu bəlaya qarşı hüquqi baza yaradılır. Onu qeyd etmək istəyirəm ki, BMT-nin transmilli cinayətkarlığa qarşı mübarizə üzrə konvensiyası var. Həmin konvensiya tam olaraq insan hüquqlarına qarşı mübarizə ilə bağlı məsələləri özündə ehtiva edir. Eyni zamanda Palermo protokolu var. Bundan başqa isə Avropa, mən qısaca bunları deyirəm, yəni vaxt azlığı baxımından sizlərin diqqətinizə çatdırıram. İnsan hüquqlarına qarşı mübarizə üzrə Avropa konvensiyası var. Bu da çox mühüm sənəddir. Ayrıca isə bilirsiniz ki, insan hüquqlarının qurbanları sırasında uşaqlar da yer alır və uşaq hüquqları, BMT Uşaq Hüquqları Konvensiyası da öz növbəsində insan hüquqlarına qarşı mübarizə üzrə mübarizə aparan mühüm sənədlərdən biridir. Konvensiyanın, baxın bu sənəddən danışıram, konvensiyanın 35-ci maddəsi konkret olaraq dövlətlər üzərində öhdəlik qoyulur ki, uşaqlar heç bir halda insan hüquqlarının qurbanını çevirə bilməzlər. Uşaqlar belə deyilən saxla bilməz və hər hansı bu məqsədlər üçün istifadə oluna bilməz. Onu da qeyd edeyim ki, yəni statistikaya görə hər il 4 milyondan artıq uşaq, belə deyək, yəni ki, ümumiyyətlə dünyada 4 milyondan artıq uşaq insan hüquqlarının qurbanına çevrilmişdir. Və onu da diqqətə çatdırmaq istəyirəm ki, milli səviyyədə də bizim ölkəmizdə, yəni insan hüquqlarına qarşı mübarizə üzrə mühüm, belə deyək, yəni ki, qanunvericilik aktları qəbul olunub. İlk növbədə bizim çox mühüm qanunumuz var, yəni 2005-ci ildə qəbul olunmuş qanunumuz var. İnsan hüquqlarına qarşı mübarizə üzrə qanun. Qanun 30 maddədən ibarətdir. Qanunun bütün maddələrdən biz nəzər yetirsək, bu ümumbəşəri bəlaya qarşı belə deyilən ki, dövlətin siyasətini əks etdirir. Bir nədən ibarətdir? Bizim ölkəmiz bu mübarizəyə qarşı necə, belə deyil, hansı üsullardan istifadə edir? İlk növbədə qeyd etmək istəyirəm ki, bizim ölkəmizdə indiyə qədər qanunla yanaşı 3 milli fəaliyyət planı qəbul olunub, 4-cü milli fəaliyyət planı hazırlanır. Yəni 2026-2030-cu illəri əhatə edici, hələ təsdiqlənməyib, amma demək olar ki, hazırdır. Baxın, qanunvericiliyin tələbləri nədən ibarətdir? İlk növbədə, yəni dövlət öz vətəndaşlarının insan hüquqlarının qurbanına çevrilməməsi üçün iştirakçı olduğu beynəlxalq konvensiyalarla bağlı öhdəlik görür. Elə Palermo protokolunun da bir, yəni Palermo şəhərində qəbul olduğuna görə bu protokol, ona görə yəni belə adlanır. Onun iştirakçısına çevrilmiş dövlətin üzərində tələb qoyur ki, iştirakçı dövlət olaraq sən öz, yəni bütün vasitələrini istifadə etməklə, yəni prosedurlar, digər nəzarət mexanizmlərini tətbiq etməklə sən öz ölkənin və eyni zamanda sənin ölkəndə olan şəxslərin insan hüquqlarının qurbanına çevrilməsinə yol verilməlidir. Bu birinci addır. Bura çoxlu belə deyil, bununla bağlı rıçaqlar deyək və ki, tədbir vasitələri var. Deyək ki, məsələn, Azərbaycan Respublikasının
hava sərhədləri, aeroportlarda, quru sərhədlərində, bir-iki sərhəd keçid məntəqələrində xüsusi nümayəndələr var ki, onlar da özünə bəslən məsələlərə diqqət edir. Və yaxud ki, nəqliyyat şirkətləri var ki, deyək ki, şəxslərin nəqliyyat vasitələri ilə daşınmasına həyata keçirilir. Həmin bu işə rəhbərlik edən şəxslər görəndə ki, məsələn, Azərbaycan Respublikasının vətəndaşı bir və yaxud bir neçə nəfər şəxsdir, bunlar aldadılıb, çünki onlar öz sahəsində peşəkar olurlar. Müvafiq, belə deyildir, həmin nəqliyyat vasitəsi ilə bir ölkədən, yəni öz mənşə ölkəsindən digər ölkəyə keçmək üçün müvafiq sənədlər yoxdursa, belə olan təqdirdə mütləq qaydada həmin nəqliyyat şirkətinin nümayəndəsi ölkəmizin müvafiq qurumlarına dərhal məlumat verir və o şəxslər, çünki orada artıq belə deyil, əlamətlər var ki, şəxslər aldadılıb, məsələn, viza olmadan və yaxud ki, hər hansı bir digər icazə sənədi olmadan, pasport olmadan o şəxslər belə deyil, gizli yolla ölkədən çıxarılmadan, həmin belə bu işə rəhbəri edən şəxslər vətəndaşlarımızı ölkədən çıxarmaq istəyir. Nüansları sadəcə diqqətinizə çatdırmaq istəyirəm. İnsan alveri ilə bağlı siz belə bir halla rastlaşsanız, hara zəng vura bilərsiniz sizcə? Bu bir variantdır, bəli, 102-yə sonra. Amma aidiyyəti üzrə 152. İnsan alverinə qarşı mübarizə baş idarəsinin qaynaq xəttidir. Azərbaycanın daxilində pulsuzdur. Yəni, istənilən bir yerdən, istənilən bir rayondan siz zəng vurub məlumat verə bilərsiniz. Əgər belə bir hallar sizin hansısa diqqətinizi çəkirsə, ya şübhəli bir hal varsa, yəni bu barədə siz məlumat verə bilərsiniz və bununla da kiminsə həyatını qət eləmiş olarsınız. Onlar məni çox beğendilər. Onlar dedilər ki, get həkimə sağlamlığını yoxlatdır. Sağlamlığını, böyrəklərimi, ciyərimi, ürəyim. Nəzdir, nə vaxtama bir restoranda ürək böyrək istəyirlər. Bəsdir, heç kəs həvəsimi boza bilməm. Nəzrin bura gəl. Nəzrin bura gəl, gedir sənə. Mirzəyeva. Alçalın buyurun. Hazırlaşır Zəhrə Kəlbiyeva. Necə olursa, hazırlaşır Aysel Tarverdiyev. Tarverdiyev. Şimdi Ayşe o kadar səbirləmişsiniz, eləyin 5-6 dənə qalır. Belə bir dənə kollektiv şəkil. Dur. Hazırlaşır Nəzrin Sadıqova. Hazırlaşır Təbərrik. Çək atı və mən atama atılır. Ayağım düzəldir, yeməyə başlar. Hazırlaşır Fərid Hazırlaşsın Nəsiyyət Yaqubzadə. Hazırlaşsın Gülnur Abdullayeva. Omay Tərbəzli hazırlaşsın. Yapışan buna. Yapışdı. Hazırlaşsın. Atama diyorsun. Evdesin ben.